Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Ölkə az xarici kibə istinadla xəbər verir ki, sözgüdən tənzimləmə Belçikanın əmək naziri Pierre-Yves Dermagne tərəfindən tövsiyə olunub və daha sonra qəbul edilib. Belçikada bugün qüvvəyə minən yeni tətbiqə görə həftədə 4 gün işləmək hüququndan yararlanan şəxs yenə də eyni iş saatlarını tamamlamalı olacaq. Həftədə 38 saat işləyən şəxs gündə 9 saat yarım işləsə və tələb olunan iş vaxtını 4 günə tamamlasa, 5-ci gün gəlməmək hüququ qazanacaq. Sözü gedən tənzimləmə ilə işçilər həftə ərzində 3 gün həftə sonu məzuniyyətindən və ya əlavə bir gün məzuniyyətdən istifadə edə biləcəklər. Yeni tətbiqin təkcə dövlət işçiləri üçün deyil, özəl sektor üçün də keçərli olacağı bildirilib. Əgər işçi bu hüquqdan sektor məhdudiyyəti olmadan yararlanmaq istəyirsə, iş yerinə müraciət edərək 4 günlük iş tələb edə bilər.